Yalnız 3 kəlmə qalıb. Bugün, dünən, sabah. Günlər itib, yoxsa mən günlərin içində etmişəm. Hər ikisi də ola bilər. Ancaq bu sözlü həqiqətdir. İtkin var. Gecəni günüzə, günüzü gecəyə bağlayıb yaşamı sürürəm. O, oğlunun sevgilisinin ölüm halında bıraxdığı zaman və canını qurtarıb qaçan çağ, oğlunun içindəki yalnızlığın nə anlaya bilər ki? Ona heç nə önəmli deyil, burada nə ola yüz verməkdədir. Biz yalnızıq, yetim kimi, nifrin kimi bir zat. Yaşamaq üçün çox acılar datmalıyıq. Bəlkə də yaşam budur. Lənət olsun deyə istədiyim zatlar ələ gətirə bilmədiyim zamanlar ələ gətirə bilmədiyim zaman. Gecə olmasaydı, yaşamağa səbəb nə ola bilərdi? Bahardan Bir paket sigar, bir fəndə və bir ölüm musiqisi. Yazarım, bir türkü söylerim, bir sen olurum, bir ben ölürüm, bu akşam ölürüm, sırf senin için beni ölüm bile anlamaz. Hardasan sen? Bir kişi pəncərəyə dayanıb, sanki dünyanın tam acıların və yorğunluqların üzərində rəsm ediblər. Sigareti damağına dayayıb və tüssülər. Hardasan sen? Hardasan sen? Heç nə önəmli deyil. Otur yolunda bir mən, bir də radio zəbtin mahnısı. Hər axşam içimdə intihar qoxusu gəlir. Hər axşam içimdə yaşamaq qoxusu gəlir. Duyğular yalan söyləməz. Günlər itib, yalnız 3 kəlmə qalıb. Bugün, dünən, sabah.